Bütün Azərbaycan xalqına salam verirəm və bütün şəhid ailələrini Allahdan səbr diləyirəm. Şəhid atalarının şəhid analarının qarşısına baş əyirəm, əllərindən öpürəm ki, Azərbaycan üçün bu cür qeyrətli vətənpərvər oğullar böyüdülər və bugünkü gündə Azərbaycan xalqının simasında sevinç, xoş təbəssüm yaradıblar. Mən də qürur duyuram ki, bugün şəhid qardaşımızın abidəsinin açılışındayım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizlər də var eləsin ki, əziyyət çəkirsiniz, gəlirsiniz, şəhidlərimizi tanıtdırırsınız. Vallahi qürur duyuram şəhidlərimizin abidənin açılışında iştirak etməkdən. Fəxr edirəm ki, qardaşlarımızın cənnətdə ruhları sakit olsun ki, onlar, biz onları yaddan çıxartmıyoruz. Hər zaman yadımızdadırlar, hər zaman qəlbimizdədirlər. Yaddaşlardan silinməyən xatirələr yazdılar o insanlar. Mən də öz növbəmdə bütün Azərbaycan xalqına başsağlığı verirəm. Bugünləri bütün respublikamızda bir dönümüdür, yəni şəhidlərimizin ruhu anıldı. İlk növbədə şəhid anaların, ataların qarşısında başlayırıq. Biz də üzərimizə düşən bir vətən olan borcumuzu yəni əlimizdən gəldiyi qədər çalışırıq, yerinə yetirək, şəhid ailələrin yanında olaq, onlara dəstək olaq, düzdür, onların övlaqlarının yerini verə bilməsəkdə, amma mənəvi dəstək olmaq özümüzə borc bilirik. Bu iki gündə belə qulaqların, belə abidələrin açılışında iştirak gəlməzlə fəxr edirik, özümüzə borc bilirik. Nə qədər belə abidələr, açılışları olsa, nə qədər belə şəhidlərimiz daha yəni istima eləksə, daha da hər bir yerin, hər bir tərəfdə, hər bir regionda belə abidələrin açılışmağı daha çox şəhidlərimizin gələcəkdə gənc nəslinin unutulmayacağına xəbər verir. Bir daha Allah şəhidlərimizin şad eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Siz də sağ olun ki, belə istimaləşdirsiniz. Allah sizlərə də var eləsin. Təşəkkür edirəm. Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adı ilə. Bugünkü gün bizimlər üçün matəm günü, şəhidlərimizin, igid əskərlərimizin, şanlı ordumuzun, igidlərimizin şəhid olduğu günlərdə eyniylə də bizim qələbə günlərimizdir. Çünki neçə illərlə qəsb olunmuş torpaqlarımızı məhz bizim igid əskərlərimiz 44 gün ərzində şanlı müzəffər ordumuz qalib gələrək o torpaqları qazandı. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin inşallah. Şəhidlik böyük bir məqamdır. Allah Taalanın isimlərindən biri şəhiddir. O qədər müqəddəs, mübarək bir addır ki, Allah Taala bu adı vətən yolunda, Allah yolunda öldürülən, hələk olanlara şəhid deyərək qeyd edir. Çünki Allahın isimlərindən biri şəhiddir. Şəhid yəni müşahidə edən. Müşahidə etmək, yəni görməkdir. O deməkdir ki, şəhidlər ölmür, görürlər, yaşayırlar və Qur'an-ı Kerimin Ali İmran surəsində ayədə keçirir ki, şəhidlər ölmür, Allah yanında ruzilənirlər. Məhz həmən müzəffər, şanlı ordumuzun sayəsində, igid əskərlərimizin sayəsində döyüşərək igid əskərlərimiz qalib gəldi, düşməni məğlub etdi və qəsb olunmuş torpaqlarımız yenidən özümüzə qaytarıldı. Allah şəhidlərimizə rəhmət eyləsin. Həmçinin bugünkü gün müqəddəs bir gündür. Əziz Peyğəmbərimizin sevimli nəvəsi İmam Hüseyn əleyhissalamın 40 günüdür, Ərbəyin günüdür. İmam Hüseyn əleyhissalam da şəhidlərin ağası, sərvəri sayılır. Peyğəmbərimiz özü buyurur. Bizim şəhidlərimiz də inşallah Kərbəla şəhidlərində məşhur olsun. Dövlətimiz, müstəqilliyimiz, bayrağımız, ordumuz daim həmişə qalib olsun. Allah razı olsun sizə. Çox təşəkkür edirəm ki, mənə bu təşəkkürlə söz verdiniz. Hər zamanki kimi yenə sizinlə dəvət öz apolasında. Fədakar işinlədir. Sizlərə çox təşəkkür edirəm. Allah canınızı sağ eləsin. Bəli, bugün hər birimizin borcudur ki, şəhidlərimizin anın günündə onların yanında olaq. Və bugün də təsadüf olunur bizim Mahir babamızın, Mahir qardaşımızın bugünkü yəni tədbiri təsadüf olur. Sentyabrın 27-si bizim şəhidlərimizin il dönümünə təsadüf olunur. Bugün matəm günüdür. Bugün bizim qazilərimizin ehtiram günüdür. Əskərlərimizə ehtiram günüdür. O qazilərimiz ki, təsadüfən sağ qalan şəhidlərimizdir. Mən onlara daimi olaraq
can sağlığı arzu olayıram, şəfa arzu olayıram. Bəli, mən də bir Azərbaycan vətəndaşı kimi, Qarabağa, Ağdama, Yeganə xanım olaraq bayraq sancan bir xanım kimi, həmçinin vətənpərvər bir müğənni kimi bugün özümə borc bilmişəm. Artıq neçə şəhid qapısıdır və neçə şəhid ocağı da ziyaret etmişəm. Bugün də sevə-sevə biz Mahirin bax belə bugünkü tədbirinə, bulaq açılışına dəvət almışıq. İstəməzdim ki, bizim toy tutulu gənclərimizin belə bir günlərində qarşılaşaq. Amma bugün Şadlıq saraylarında bir çox fərqimiz var ki, bizim gənclərimizin toyu olurdu. Amma biz bugün dəvət alırıq o Şadlıq saraylarında şəhidlərimizin il dönümlərinə şəhadətdə olan doğum günlərinə. Başımız sağ olsun, Qarabağ Azərbaycandır. Şəhidlər ölməz. Tələbli Mahir Muxtarov. Hər yerdə olduğu kimi, Ali Başkomandan, bildiyiniz kimi, 27-ci səhər bugün şəhidimizin büstünün açılışı mərasimi ilə iştirak edir. Muxtar bəy şəhidimizin atası yanındadır, şəhidimizin anası yanındadır, Şəradə xanım. Allah rəhmət eləsin, məkanları cənnət olsun. İcazə verin, bugün həmin üstün açılışını elan edək. Yanında var, yanında var. Buyurun, kəsli üstün. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mekanın cənnət olsun. İrəli gəlin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hörmətli sumqayıtlar, bu gündə şəhid valideynləri iştirak edir. Muxtar bəy, yaxına gəlin şəhid. Şəhid analarınıza gəlsin, bəyəm. Mən Xələfova Şəlalə, Xələfli Mahirin anasıyam. Mən öz oğlumla gurur duyuram. Mənim balam vətənpərvər, cəsur oğlandır. Əsgəri xidmətində uğurla başa çatdırdı. Vətənə, vətənə layiqincə xidmət elədi. 30 illik torpağını işğaldan azad elədi. Mən fəxr edirəm ki, Mahirin anasıyam. Çox sağ olun, Allah canınızı sağ olasın. Muxtar bəy, buyurun sizlə. Muxtar xələfə Mahirin atasıyam, fəxr edirəm Mahirin atasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerləri canına olsun. Bu bulağında açan Ramiz müəllim canını sağ olasın. Çox gözəl təşriflərlə, çox gəzin, gəzin həm işlər görür. Sağ olsun, minnətlərəm ona. Təşəkkür edirəm. Sağ olun. Bugün məclisimizdə digər şəhid anası burada iştirak edir. Buyurun. Gəlin, siz də gəlin. Bazısının balasını da şəhid verib, torpaq uğrunda. Sağ olsunlar. Mən onlarla fəxr edirəm ki, belə oğlanlarımız var. Allah hər birisinə, Mahir balama da, Akif balama da, yerin cənnəti də bütün şəhidlərimizi yerin. Buna da əziyyət çəkənlər, Allah köməyində olsun. Çox sağ olsun. Allah razı olsun, min qatını versin. Sağ olun. Bütün burada iştirak edənlər, hər biriniz ayaqlarınız var olsun valla. Hamıya söz versək, bilirsiniz ki, qalacaq burada digər tərəfləriniz var. Buna görə də sürdə hesab edib, qısaca olsa da biz burada şəhid anılarından bir neçəsini dinlədikdən sonra və burada zəhməti çəkən, zəhmət çəkən
bir çox nümayəndələrimiz var, şəhər İslam Maiyyətinin nümayəndələri buradadır, qazilərimiz buradadır, bildiyiniz kimi. Sağ olun, var olun şəhid anaları, şəhid bacıları, qarşınızda baş əyirik. Buyurun, şəhid anası, sizlə bu özürləşdirir. Azərbaycan, mayası vurur, qayası vurur. Hər daşından alov dinli, ox ola bilər. Azərbaycan deyən dayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Azərbaycan yurdu uğrunda bütün şəhidlərimiz canını, qanını sipər edib bu döyüş şərəflərini və qayıt edir. Mən İsmailzadə Tacəddinin anasıyam. Bugün gözəl büstdə Mahir balamızın, Akif balamızın üstünə yığılıyor. Nə deyə bilərəm ki, sağ olun. Deyir ki, şəhidlər vurulduqda deyil, unudulduq dönər. Unutmadığınız üçün sağ olun. Çox sağ olun. Qarşınızda bir daha baş əyirik. Və bugün məclisimizin üstün açılışında zəhməti olan bizim dəyərli namiz qardaşımız buradadır. Buyurun, sizin də ürək sözlərinizi dinləmək bizim üçün xoş olardı. Bütün zəhməti çəkən Ramiz Hüseynov. Buyurun. Allah təala bütün bizim şəhidlərimizə rəhmət eləsin. Nazirlərin hamısına Allah təala can sağ olsun. Cənab prezidentin Allah təala canını sağ edəsin deyib. 44 gündə bütün torpaqları bizim işğaldan azad edib. Bizim də bir vətəndaş kimi hamımızın borcumuzdur. Şahid ailələrinə, qazilərinə, bütün qazilərə əlimizdən gələn yardımı göstərək. Azər sözünüz deyəsiniz. Daimi şəhid ailələrinin, qazilərimizin yanında daimi çalışır. Öz məlahətli səsi ilə həmişə yaşa baş komandan yaşa igidlər mahnısını oxuyur. O sözlər mənimdir, amma Təranən oğlu. Qarabağa, Ağdama ilk qadın olacaq bayraq sancaq xanımlarımızdandır. Buyurun Təranə xanım, siz də özürək sözünüzü burada eşitmək güzəldir. Çox sağ olun, gözəl insan, təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun, Azərbaycanımın qeyrətli oğlu, qeyrətli mərdizları. Bugün şəhidini, qazisini, əsgər ailəsini unutmayan Azərbaycan xalqı. Bir gün ki, rəmişlərimiz gəlsin. Xalqımıza gözəl rəmişlərimiz gəlsin. Və mən hər kəsdən rica edirəm. Bugün Azərbaycanın şüverinliyi və bütövlüyü uğrunda canını sipər edən, canından keçən Azərbaycanın igid oğul və qızlarının ruhuna bir dəqiqəli sükutla yad olsun. Başımız sağ olsun, ruhları şad olsun. İstəyərdim ki, çıxışımın əvvəlindən bizim Azərbaycanımızın hər yerdə bizi ucalara qaldıran bayrağımızla Azərbaycan himnimiz səslənsin. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Cəbhənin aslanları, bizdən salam olsun sizə. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Cəbhənin aslanları, bizdən salam olsun sizə. Mərhaba əynimizdən hürriyyət libasını soymadınız. Doydu sizlərdən ölüm, sizlər ölümdən doymadınız. Mərhaba əynimizdən hürriyyət libasını soymadınız. Doydu sizlərdən ölüm, sizlər ölümdən doymadınız. Kərbəla eşkilə siz, cəbhəni siz boş qoymadınız. Cədhənin aslanları, bizdən səlam olsun sizə. Dətlərin dərmanları, bizdən səlam olsun sizə. Ey vətən qurbanları,
bağları bizden selam olsun size. Cephenin aslanları bizden selam olsun. Bahan diye ey vatan kurbanları bizden selam olsun. Allah'ım cephenin aslanları bizden selam olsun size. Bir daha ey vatan kurbanları bizden selam olsun size. Anacan azarla, anacan azarla, anacan azarla, sana kurbanla. Anacan azarla, anacan azarla, anacan azarla, sana anacan ben gittim, cehali terk ettim, kabrinin üstünde gelsin Allah. Anacan ben gittim, cehali terk ettim, kabrinin üstünde gelsin Allah. Gözünün yaşın çok yüzüme dökmese, anadan ben gittim, cehali terk ettim, kabrimin üstünde gelsin Allah. Anadan ben gittim, cehali terk ettim, kabrimin üstünde yaşın çok yüzüme dökmese, boyma düşmen baksın ana mazarla. Anacan azarla, astine midarla, gelen Mehdi boymaz bu kanlar basın. Anacan azarla, güzel oğlum yatma torpalar üstünde, durma lobi dindi köylümü bir an. Güzel oğlum yatma torpalar üstünde, durma lobi dindi köylümü bir an. Sesime bir ses ver, durdum kaldırsam sağ boynuma. Güzel oğlum vay vay, güzel oğlum vay vay, güzel balam vay vay, sesime ses ver hamı. Güzel oğlum vay vay, bütün şehit alanlarına Allah'tan səbir diliyirəm. İnşallah Allah Teala bütün şehitlerimizi ağamız İmam Hüseyin ağamızla məşhur eləsin. Vallahi bütün şehit alanına, şehit alanına salam edirəm. Hər birimizin karşısına baş eləyirəm. Ne yaxşı ki varlarsınız, varsınız. Ona görə varsınız ki, siz Azərbaycan üçün bu cür oğullar dünyaya gətirdiniz, boya başa çatdırdınız. Və 44 gün ərzində şəhidlərimizin sayəsində Azərbaycan bu cür şanlı qələbə qazanır. Allah bütün qazilərimizə can sağlığı etsin. Allah onları qorusun. Kamil Zeynalı bugün gələ bilmədi üzürlü səbəblərdən. Mən onun da adından
Şəhidimizin atasına, şəhidimizin anasına baş sağlığı verirəm. Başımız sağ olsun. Həqiqətən də başımızı uzatdım ki, bu cür oğullarımız var. Yəni o oğullar, inanın ki, hər birimizin ürəyində bir ömür boyu yaşayacaq. Allah bir daha sizə səhv etsin. Var olasın. Əgər üzrünü sayın, əbədəz balamız ve şəhidlərimiz barəsində şehir deməyisi deyir. Abi akçı dediği ulan diye. Oğlum bu ayağı yapma. Biraz asla gel. Burada tahit adlı. Hayata kılmamış, dünya gezmemiş. Aşkı kalbinde bir zaman yaptı.